bu əməl məsələsi var. Qiyamət günü əməlin yəni özü tərəziyə qoyulacaq, yoxsa əməl dəftəri qoyulacaq? Mizan deyirlər də buna. Tərəzi. Düzdür? Allah subhanahu ve teala nedir ayede? Vel veznu yevme izinil hak. Mizan, terezi. O gün haktı. Femen istekulet mevazinuhu kimin terezisi ağır gelirse fe ulaike humul muflihun. Onlar nicat tapanlardı. Ve men khaffet mevazinuhu فَاُولَٰئِكَ الَّذ۪ينَ خَسِرُوا اَنْفُسَهُمْ Kimin yüngül gələrsə, ümumiyyətlə tərəziyə, mizana, kitab, sünnə və icma dəlalət edir. Qiyamət günü tərəzidə əməllərin tərəzidə çəkilməsinə kitab, sünnə, icma. وَنَدْعُوا الْمَوَازِينَ الْقِسْطَ لِيَوْمِ الْقِيَامَةِ Biz qiyamət günü ədalət tərəzilərini açacağıq. Ayədir. O hədisdə Peyğəmbər sallallahu aleyhi ve sellem necə deyir? Kəlimətəni, iki kəlmə var ki, dilə yüngül, xafifətəni fil lisən, səqilətəni fil mizən. Mizanda ən ağır. Bu dəlalət edir yoxsa yox? Ki, tərəzi var, mizan var. Və bütün əhlüsün alimləri icma ediblər burada. Heç bir ixtilaf yoxdur. Get, bax. Əqidə barəsində yazan imamlar var, alimlər. Hamısı bu məsələni, tərəzi məsələsini öz əqidə kitablarında qeyd ediblər. Hamısı. Ki, əhlüsünlə etiqadına görə mizan haqdır. Və bu mizan barəsində ümumiyyətlə qeyb olduğu üçün, qiyamət günü daxı, nə lazımdır sənə öyrənmək üçün? Xəbər. Özündən danışmaq olar, tərəzi bu keyfiyyətdədir. Tərəzi bu cürdür. Belə olacaq, belə olacaq. Xəbərsiz, olar olmaz. Olmaz. Niyə olmaz? Qeybdir ona görə. Qeybdirsə, kim xəbər verməlidir? Qeybin sahibi. Bizə xəbər verilib, yoxsa yox. Bəzi sifətləri barəsində xəbər verilib ki, zərrəni də çəkir. Düzdür? Zərrə. Mifqal. O da oradadır. Qoyulacaq yəni. Məsələn, bəzi sifətləri barəsində xəbər verilib ki, nə azaldır, nə də çoxaldacaq. Nə var odur? Yəni, ədalət tərəzisidir. Aydın daxı. Məsələn, burada bu dünyada olan tərəzilər necədir? Əgər sənki düz çəkmir. Azı çox-çoxu azı, yəni qarışdıra bilir düz daxı. Lakin o, وَنَدْعُوا الْمَوَازِينَ الْقِسْطَ لِيَوْمِ الْقِيَامَ Aydın daxı. Müəyyən hansı keyfiyyət nə barədə hansı sifətləri barəsində gəlibsə onu rahat danışmaq olur, yəni danışırıq yəni nə gəlməyibsə qeyb olduğu üçün susmaq lazımdır. O ki, qaldı nəyi çəkəcək? Bu barədə alimlərin daha doğrusu nususa baxanda biz görürük ki bəzi yerlərdə gəlib ki o tərəzi əməl dəftərini çəkəcək, hansı ki mələklər yazırlar. O qoyulacaq ora. Bu bir. İkinci, əməlin özü qoyulacaq ora. Əməl yoxdur, indi hansı formada? Allahu aləm. Əməlin özü. Üçüncü, əməl edənin özü, yəni sahibi tərəzidə çəkiləcək. Hansı daha doğrudur? Üçü də. Bəzən bu çəkiləcək, bəzən bu çəkiləcək, bəzən bu çəkiləcək. Biri etiraz edə bilər ki, Rəşad qardaş, necə biz deyirik ki, Allah subhanahu wa ta'ala hər şeyə qadirdir. Əməlin özünü də tərəziyə qoya bilər yəni. Sənin özünü də çəkə bilər yəni Allah subhanahu wa ta'ala. Onun şəriyyətinə etiraz eləmək olmur. Çünki üçü barəsində məlumat var yəni. Gəlib hədislərdə. Ona görə biz deyirik ki, bəzən bu çəkilə bilər, bəzən bu çəkiləcək, bəzən də bu çəkiləcək. Allah daha doğrusunu bilir.